Bakıda bir qrup taksi sürücüləri Bolt və Uber taksi şirkətlərinin Azərbaycandakı fəaliyyətinə qarşı etiraz aksiyası keçirib. Sürücülər iddia edirlər ki, etirazlarına səbəb həmin şirkətlərin erməni əsilli şəxslər tərəfindən maliyyələşdirilməsi və həmçinin qanuna zidd fəaliyyət göstərməsidir. Sürücü Zahid Davudoğlu qeyd edib ki, sürücülər bu şirkətdə işə düzələn zaman onlardan heç bir narkoloji analiz istənilmir. Şirkətin təsisçisi Tigran Xudaverdiyandır. Bu adam 2-ci Qarabağ müharibəsi zamanı Ermənistanın müdafiəsi üçün xeyli pul sərf edib deyə qeyd edib.